Azərbaycan və Türkiyə ordusu antiterror əməliyyatının öyrənilməsi məqsədilə birgə təlim keçirib. 16-20 may tarixində antiterror əməliyyatı təlimləri keçirən Azərbaycan ordusuna hazır ol tapşırığı verilib. Təlim başa çatdıqdan dərhal sonra Türkiyə ilə eyni addımın atılmasının 3 hədəfi var. Birincisi, Azərbaycan razılaşmaların bütün şərtlərini güc yolu ilə icra edə biləcəyinin mesajını verir. Bu prosesi sürətləndirmək üçün tərəflərə təzyiq məqsəd daşıyır. İkincisi, prosesdə Türkiyə ilə birlikdə hərəkət etdiyini göstərir. Bununla üçüncü ölkələrdən mümkün təzyiqləri neytrallaşdırır. Üçüncüsü, 20 mayda başa çatan təlimdən dərhal sonra Türkiyə ordusunun təcrübəsinin öyrənməsi antiterror əməliyyatına son hazırlıq kimi qəbul edilə bilər.